bu gün yolumuz Qara Dağadır. Qara Dağda nişan var. Ora gedirik. Amma mən həmişə kimi yol boyu nəsə yeməsəm olmazdı. Yeməyimi qutabla başladım. Çox ləzzətli qutablardı. Satan xanım da yaxşıca yağlamışdı. İstis-istil ləzzət elədi. Qutabımı bitirdikdən sonra növbə pəraşkidədir. Mən indiyə qədər ömrümdə içi bu qədər dolu peraşki almamışdım. Və nəhayət getdiyimiz yerə çatdıq. Hələm qonaqlar gəlməmişdi. Yoldan gəldiyimiz üçün biz bir stəkan çay içdik. Daha sonra qonaqların gəlməyini gözlədik. Bu da bizim səfrəmiz. Və nəhayət qonaqlar gəldi. Mən bu xonçalardan ürəyim gedir. Hamısı çox gözəl görünür. Bu şüşəyə bənzər xonçaları kim icad edibsə, çox gözəl iş görür çay süfrəsi başlasaydı. Bunların hamısının dadına baxırdım. Və konfetlər, bu konfet qabları çox gözəldi. Bunlar bəyin gəlinə gətirdiyi digər hədiyyələr, kəllə qəndi, meyvəsi və belə bir konfekt səbəti. Bunlar açıq konfekt səbətidir. Bayaq göstərdiyim bağlı hədiyyəlik olanlardı. Burda şirin çaylar hazırlanır. Qeyd etdim, şirin çayları mən hazırladım və axırın verdim bir başqasına ki, çəkədə bilim. Nişanın həmçinin kameramanlığın öz üzərimə götürmüşdüm. Və gözəl gəlinciyim şirin çayları paylayır. Şirin çaylar paylaşılır və paylanan zaman podnusa pul da qoyulur. Növbət çatır ən sonuncu. Bəyin şirin çayına sahə toğrusu duzlu çayınla. Bizim bölgədə adətdir. Bəyə duzlu çay verilir. O da bu çayı axıra qədər içir. Üzərində o da hamı kimi pul qoyur. Nə bilim istəyən başqa bir hədiyyə də qoya bilər. Gəlinə göndərir. Bu gəlinimizin izliyib və yeyilmiş tortu qız evindən olan qonaqlar nişana gedərkən bucür gəlinə cehizlik əşyalar aparırlar. Belə bir adət sizlərdə var? Ümumiyyətlə yazdığım adətlərdən hansı sizdə var? Bu mənim hədiyyəmdir içindekini də göstərəcəm. Mən belə bir listə almışam. Axşam nişan bitdikdən sonra eşitdim ki, gedirlər inək sağımağa. Mən də gəldim onlarla. Buna baxın, balası təzə doğulub, çox sevimli, çox şirin bir baladır. Sözün düzü özüm ürəkləmişdim ki, mən də inək sağacam. Amma tövləyə girən kimi o yüksə inəyi gördüm, necə qorxdımsa. Bu fikrimdən o dəqiqə daşındım. Onlar sağdılar, mən isə südün içdim.